Ve buradan da demek istedim ki, 200 günden sonra artık gelirim, biraz geç geleceğim. Ama ay benim Rusya'da yaşayan soydaşlarım, ay musiqiçiler, ben valla ne faiz aldım bugüne kadar, sənət dostlarım deyebilir, ne de faiz veririm. Ona göre, eğer işiniz olanda benim özüme deyin, 5000 dolara, 10000 dolara toya giden adama beni soruşursunuz, o yine orada benim o 200 maradona vereceğim faizi düşünür. Özü de sənətkar adı koyublar, popüler adı koyublar. Benim, valla, and olsun Allah'a. Akşının da yaralı yeri. İsteyir mətanət olsun, vəfası olsun, könülü olsun, elnarası olsun, pünhanı olsun, ədaləti olsun, vasifi olsun. Bu benim sənət dostlarım. Bir adam deyə bilməz ki, Sərxan orada bizə zəng elədi, toy nömrəmizi verdi, nəyisə verdi, bir yerdə toyda olduq, oradan faiz götürdü. Mən evlatlarıma faiz yedizdirmədim bugünə qədər. And olsun Allaha. Nə də ki, məni öldürəcəksiniz, heç bir restoran administratoruna nə faiz verəcəm, nə də musiqiçiyə faiz verəcəm. Musiqiçi zaten pulu qazanır. Mən öz pulumu qazanıram. Her insan özü öz pulunu kazananda güzel olacak. Siz deyəndə ki, Sərxan Rusiyada yoxdur. Siz neye kazanırsınız ki? Hansısa getirip size 10 bin rubul pul verecek, 100 dolar eləyir. O 100 doları 5 adam arasında bölürsünüz. Çay pulunuz eləmir. Ama onu siz kimisə çörəyinlə oynuyorsunuz.